Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin təşkilatçılığı ilə Xocalı soyqırımının 29-cu il dönümünə əsr olunmuş videokonferans formatında anım tədbiri keçirilib. Əvvəlcə Xocalı soyqırımı qurbanlarının bütün şəhidlərimizin xatirəsi yad edilib, bununla əlaqədar gənclər öz profil şəkillərinə Xocalı faciəsinin loqotipi olan gül şəkli yerləşdiriblər. Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədr əvəzi Ramin Məmmədov açılış nitqində bildirib ki, 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə törədilən Xocalı qətliamı ermənilərin müharibə cinayətləri sırasında xüsusi amansızlığı ilə fərqlənir. Daha sonra çıxış edən Milli Məclisin deputatı Aydın Hüseynov deyib ki, Xocalı soyqırımı zamanı 613 nəfər, o cümlədən 106 qadın, 63 uşaq və 70 qoca xüsusi qəddarlıqla öldürülüb. 1275 insan əsir və girov götürülərək işgəncələrə məruz qalıb. Onlardan 150 nəfərin, o cümlədən 68 qadın və 26 uşağın taleyi bugünə dək məlum deyil. Millət vəkili qeyd edib ki, Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu Dəmir Yumruq əks-hücum əməliyyatı keçirərək 44 gündə ərazilərimizi təxminən 30 il davam edən düşmən işğalından azad etdi. Ali Baş Komandanın dəmir iradəsi və sarsılmaz qətiyyəti eyni zamanda xalqın birliyi və şanlı ordumuzun şəxsi heyətinin cəsarəti sayəsində müharibə Azərbaycanın tam qələbəsi ilə başa çatdı. Bugün bütün şəhidlərimizin ruhu rahatdır. Milli Məclisin deputatı Elman Məmmədov çıxışında deyib ki, Xocalı qətliamının törədilməsində Ermənistan keçmiş prezidentləri Robert Koçaryan və Serj Sarkisyan da əsas rol oynayıblar və biz bütün cinayətkarların cəzalandırılması istiqamətində işlərimizi davam etdirməliyik. Xocalı soyqırımına məhz Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Milli Məclis tərəfindən hüquqi siyasi qiymət verildiyini qeyd edən Elman Məmmədov vurğulayıb ki, bugün Azərbaycan Prezidenti İlham Əliyev Xocalıda baş verənlər qətliamın dünya miqyasında soyqırımı kimi tanınması istiqamətində mühüm işlər görür. Eləcə də Heydər Əliyev Fondu və Fondun Prezidenti Mehriban xanım Əliyevanın bu yöndə fəaliyyəti təqdirə layiqdir. Xüsusilə Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə reallaşdırılan Xocalıya ədalət kampaniyası böyük effekt verir. Tədbirdə həmçinin Xocalı rayon icra hakimiyyəti başçısının müavini Lamiyə Qarayeva, Xocalı sakini Həsən Ələkbərov, Yeni Azərbaycan Partiyası Şuşa rayon təşkilatı Gənclər Birliyinin sədri Ülvi Heydərov, Yeni Azərbaycan Partiyası Zəngilan rayon təşkilatı Gənclər Birliyinin sədri Nərmin Hüseynzadə və Yeni Azərbaycan Partiyası Laçın rayon təşkilatı Gənclər Birliyinin sədri Orxan Məmişzadə çıxış edərək ermənilər tərəfindən törədilmiş Xocalı soyqırımını insanlığa qarşı cinayət kimi dəyərləndiriblər. Bildirilib ki, Xocalı qətliamını Azərbaycan xalqı heç vaxt unutmayacaq. Xocalı soyqırımının tanınması ilə bağlı əldə olunan təqdirə layiq nəticələr onu deməyə əsas verir ki, bu qətliamı törədənlər gec-tez ədalət mühakiməsi qarşısına çıxacaq. Öz dəhşətli cinayətlərinə görə cavab verməli olacaqlar.